bugünkü günə qədər Sabir Çıxdıma vuran olubdu o evdə? O qədər işgəncə görmüşəm ki. Gözünün içinə kimi yalan danışma, cəmaatı qandırarsan, mənim yox. Hansından xəbərin olub, əmi? Mən sən hamıdan çox istəyirdim, amma heç birindən... Sizsən sağ ol. Heç birindən xəbər getmirəm, əmi. Qalmayın, gəl bu iddialayı bir qırağa qoyaq. Amma qadınlar deyir, qadınlar... Bax, telefon xəttində bir Aynur var, gəlin ona alo deyim. Mərhum qardaşının yoldaşı, Babəkin yoldaşı. Alo. Alo, salam Zar müəllim. Salam Aynur xanım, salam eşidirəm sizi. Zar müəllim, mən Təranə xanımın qardaşının yoldaşıyam. Bəli. O orada çıxış eləyir. Ən azından onu bir psixoloq danışdırsın. Ham orada ali təhsilli insanlar da otonomiyyə ilə yalan danışır. Ata məni döyür, qardaş məni döyür. Zar müəllim, mən bu evdə 5 ildir gəlinəm. Aynur, sən almışsan. Mən bu evdə 5 ildir gəlinəm. Təranə, qardaşım səni nə vaxt döyüb? Nə üçün döyüb? Belə də ki, Zar müəllim. Siz də Azərbaycanlısınız, biz də Azərbaycanlıyız, eləmi? Hansı qardaş qəbul edir bacısının o işini? Qardaş onu öldürürdü, vaxtında öldürürdü, Zar müəllim. Çimnaz xanım, gəlin. Mən balalarıma görə yaşamışam bu vaxta qədər. Təranə, sən balalarını ərinə verdin, çıxdın gəldin. Gəldin burada nə dedin? Dedin ki, əli mənə dedi ki, sən uşaqları bir, mən səni bağışlayacağım. Heç vaxt, mən orada əli özü də bilir ki, əli də bağlansın. Əlini ürəyimə qoyub, bağlansın. Mən ananın telefonuna, yazmışam ki, əli mənə kömək elə, uşaqlarımı verirəm sənə. Qardaşım mənə əzə bəziyyət verir. Bax, bax, bu əgər, bax, bu adam sənin qardaşının arvadıdır da, elədir. Elədir, elə deyil. Elədir mi? O qardaşının arvadı yad qızıdır da, elədir, elə deyil. Hə? Elədir. O yad qızı ölən ərinin müdafiəsindədir. Hələ ona bir çıtma da vurmayıbdır. Amma sən öz qardaşının əleyhinə danışırsan. Yad qızıdır o. Elin qızıdır, yad qızıdır. O gəlib düşüb sizin ocağınıza, o öz yoldaşının əleyhinə bir cümlə də danışmır. Zar müəllim, mən danışmaq istəyirəm. Amma sən mərhum qardaşını dünəndən bugünə qədər o qəbirdə 100 dəfə fırlanıb yazıq. Zaur, o hərəkətlərin... Yəni işgəncə verən isə arvadına versin. Ay, ay anam, sizi döyübdür yoldaşınız. Mən demirəm ki, düz addım atmışam. Allah göydən baxır, Zar müəllim. Allah, adam insan Allah'ın uduq danışmaz, Zar müəllim. Artıq dərəcədə xayiş edirəm. Mən 5 ildir bu evdə gəlirəm. Mənim o kişiyə, o anaya olan hörmətimi, onların mənə qoyduğu münasibəti, yoldaşımı qoyuram bir qırağa. Mən xayiş edirəm, o iki körpə falan o kişinin göz, biz gözümüz o kişiyə tikmişik. Xayiş edirəm, sizin də atanız rəhmətə gedibsə, artıq dərəcədə sən onu verin bizə. Anam, siz yenə deyirsiniz, verin bizə söhbəti yox deyə. Hamısı yalan, Zar müəllim. Allahım and olsun, hamısı yalan. İstəyirsiniz, gedək polisə dilimizdən izahat verin. Ona bir şey olsa, mən başımla cavab deyim, Zar müəllim. Allah haqqı, Allahım and olsun, hamısı yalandır. Aynurun gözünün qabağında, bacım özü alıbdı qardaşımın əlində. Tərani, burada da deyirdin yalandı. Burada da deyirdin yalandı. Əlini qurana bastın, biz sənə inandı. Ondan axtarın, son gələndə. Bir dəqiqə deyən qızım, bir dəqiqə deyən. Sən deyirsən ki, mən bura getmirəm, düzdürmü? Düzdür. Harada qalaşsan? O bizim evə gələndə. Baş, bir dəqiqə sakit ol, bir dəqiqə sözləyəm. Hara gedəcəksən? Çıxınacaq da qaldım. Bugün bir dəqiqə, bugün sənin dağ boyda qanı qanından əmin buradadır və cavab deyir sənə milyonların qarşısında. Sənə kim cavab verəcək? Mən yox. O yox, o yox. Zahir müəllim, icazə yox, bir kəndə gireyim. Mənim həyatım barədə kim qarantı verə bilər? Bir dəqiqə, bir dəqiqə. Burada görürsən qarşı qarşıya da düzdür. Bu xanımlara qiymət qoymaq hanım. Bilirsən nə qiyməti? Təkcə qarşı tərəfə yox. Xanımlar bilirsən, perikmiş göyərçindən, göyərçindir. Onlar dağdanda yuvasına bir daha qayıtmırlar ora. Yadına saxla. Çinin ağac oynayanda bağışda bilmir ki, uzağa düşəcək o ağacı. Yoxsa yaxına. Başına dəyə bilər. Başına dəyə bu şey. Bu getməyəcək ora. Bilirsən niyə? Çünki siz demişkən, qarantı yoxdur. Bütün üstünə düşüb, gözümün qabağı saçımdan tutub doluyur buna. Ayanlar. Bir dəkinə getir. Ayanlar. Mikrofonu verin. Mikrofonu verəm. Mən deyəcəm. Bir dəqiqə icazə ver. Siz burada... İndi özümü sürgüçünasınız, elə miyim? Aksakal, bir dəyəcə verir qadasını. Sürgüçünasınız, da elə deyil. Mən jurnalistim. Olsun jurnalist. Amma sənin dediyin o cümlənin bir mahiyyətin özünü dərk elə görsən, nədənsin? Qəşək tərbiyə eləyirsən insanları. Çox sağ ol. Üzür istəyirəm, mən tərbiyədir, bağışlar, üçünüzə cümlüsünüz. Çox sağ ol, da tərbiyə, qəşək tərbiyə eləyirsən. Ən yaxşı tərbiyəsiz verir, cəmatı sağ ol. Sən elə, sənin kimlərdir cəmatı deyə bilir. Mənim kimsinə heç çatma olsun, sən onda gəl, çox qalın. Mən getməyəcəm səndən, səndən getməyəcəm, niyə getməyəsən? Getməyəcəm, arzı yol qoymuşsan.
Getməyəcəm mən sənə. Xalqın evin dağıtdın. Sən 3 ev dağıtmısan, qardaşım. Bundan soruşurlar ki, Dağır müəllim. Sən məni babacın əlindən aldın. Kəndindən məni babandan sən aldın. Qırmızı toqqayla məni babanda yadında. Yalan danışırsan. Bak, soruşmur ya. Düşmən üstüne gedən tabutu etkiləşmir. Hara qoyacaq tabutu? Ölən adam üçün nə fərqi var? Düzdə qalacaq yoxsa tabuta qalacaq? Bir dənə xanım sizə sual verəcəm. Bəli. Siz bunu kletkaya salacaqsınız? Xeyr. Hə. Bən necə saxlayacaqsan? Bugün lap tutaq ki, bircə dəqiqə. Bircə dəqiqə. Yo, mən elə belə söz demirəm. Siz şəxsən bizim gözümüzün qabağında normal aparmaq olar da, siz Mehriban az qalmışsınız, icazə verişdirsiniz, siz bunu öldürərdiniz bizim yanımızda. Mən şəxsən özüm üçün deyirəm, burdakılar heç kim mənə maraqlı deyil, kim nə deyəcək. Mən nə bilim ki, siz aparandan sonra o qızın başına, hazır mənim gözümün qabağında sən belə əlv attın, indi o güçsüzdür. Sən onun 31 yaşı var, 31 yaşı var. Sən onda mən razıyam, bu aparıb kletkaya salacaqsa, deməli bu, bəs bu yaxşı, nə vaxt istəyirsən sən? Onda gəlin ikinci tərəfini fikirləşək. Bu insan yenə işgəncə görsə, gəl bu insan yenə qaçacaq. Onda hara gedəcək? Bugün sənin yanıma gəlir, sabah gedəcək o birisinin yanına. Bax, mən, qızım bir dəqiqə də, bir dəqiqə. Bax, bugün bizə millət baxır, düzdür. İndi elə bilirlər ki, Zaur Baxşəliyev burada şov yaratdı, biz də burada özümüz şərait yaratmış ki, şov yaratsın. Da bu qız gəlib belə eləyəndə, hamıdır qıraqdan baxanda deyəcəklər ki, Zaur şov elədi. Mehriban gir, Anar gir, hamısı Çimnaz xanım, şahin, hamısı burada şovya baxırdıq. Amma şov deyildi, bu həqiqətən olan hadisəydi. Bax, mən razıyam, gəl fikir mübadiləsi aparırıq da, hamımız ağıllı başlı insanlarıq. Getmədi ora, razıyam, getmədi. İstəmir, getmir. 31 yaşı var, heç kim onu məcbur eləyə bilməz. Özü hüquqları var, özünü vətəndaşdır. Bəli. Yaxşı, getməyib nə eləyəcəkdir? Yavaş-yavaş da, adaptasiya eləyəcəkdir. Yox, adaptasiya olmayacaq bu. Eləyərik də. Sən əmingilə adaptasiya olacaqsan. Yox, mən getmirəm. Bu dünya dağılar, ora adaptasiya olmaq istəmir. Mənə sənin, mənə bu qızın bundan sonraki həyatını kim cıza bilər burada? Qardaş ölüb. Cızın. Siz onsa missiyanız var da, cüzdürmü sizin? Missiyanız birinci növbədə bu xalqın qarşısına qalsın. Çox bir dəqiqə, çox sağ olun, edirsiniz. Niyə ki? Dispanser var. Aparın ora qəşən, yüksək səviyyədə, birinci adımı ataq. Bilək ki, sağlamdır. Mən ona da razıyam. Sığınacağa sığınır. Sabah, biz də çıxırıq. Saloncu problemi var idi, niyə ərə gedirdi? İkinci, iki dənə sağlam uşaq doğub dünyaya gətirib. Dəli idi, başı ağlı yerində deyil idi, üzr istəyirəm ifadəmə görə. Niyə olurdu? Üçüncüyə qalan yerdə adam özü-öz ayaqsa qaçıb gəlib. Sağ müəllim, onun öz məqsədləri var. Öz məqsədim yoxdur, xanım. Xanım, Bakıda oldun, niyə yiyəcəksən sən Bakıda? Mən ölümdən canımı qutarıb gəlmişəm. Yaxşı, vapirva dünya dərəbəyliyi deyil. Bu boyda millətin qabağında bu söhbətlər gedir. Bundan sonra kimdir sizə tamamilə mən bu xanımla... Kim qarantı verə bilər, xanım? Ən azı milyonlarla insan baxır, mikrofonu verəm inə də. Mən qarantı verirəm. Mən getmək istəmirəm. Əvvəl deyirsən, kim qarantı verir? Kimdən gəlmişsən? Özüm gəlmişəm. Kimdən gəlmişsən bura? Kimlərlə əlaqə saxlayıb bura gəlmişsən? Özüm gəlmişəm. Özün gəlməmişsən? Özüm gəlmişəm. Sənin gəldiklərinlə özümüz danışmışıq, polis danışıb, İsmaillı polisi. Kimdən gəlibdir ki? Düzgün adamsan da sən. Necə çıxıb gəlmişsən? Özüm özəyəmin üstə durmaq istəyirəm deyirsən. Düzgün yalandan deyirəm ki, balam xəstədir Bakıda. Yalan nə qədər olar? Kimlə gəlmişsən ondan danış. Kimlə gəlmişsən ondan danış. Abalam, sən onlardan qurtulub gəlmişdin İsmailliyə da. Zahir müəllim, çox xahiş edirəm. Biz onu döydük, astıq, kəsdik. Getdi İsmailliyə, ailə qurdu. Biz dalınca getdik. And olsun atamın əziz canına, ondan mənim üçün dəyəri ikinci bir adam ola bilməz. Atamın öz canına and olsun, getdim, polisi töhdülər ora. Dedilər, onlarda Allah var göydə ki, biz bunu saxlayacaq sizin acınıza. Mən dedim, bu adam burada 20 gün oturmayacaq. Bu adamın beyin artıq oynayıb. Yoxdur. Yoxdur da, normal adam bunu eləməz. Həmişə dəli qələminə veriblər, həmişə. Normal adam bunu eləməz. Həmişə dəli qələminə veriblər mən. Getdi, orada nə elədilər? Sən mənim həyatımı yaşamsan. Bu adamı gördü bu vəziyyəti. O insanı görən kimi dedim ki, bu adam onunla bunun birinci ailəsi elə bir oğlanı idi ki, danışmaq istəmirəm. Xalq da biabır oldu, biz də biabır olduq. Qeyrətli qadın, üç baldız, dörd baldız, qaynana, qaynata, hamı pis, yoldaş pis, qayın baldız uşaqları pis. Olmaz axı bu qədər. Zaur, Zaurcan, bir dənə sənə söz deyim. Zaur, indi mən buna deyirəm ki, bu qıza deyirəm ki. Bunu burada mən saxlamamışam, ha, üzr istəyirəm. Bəli,
mənim boynuma qoymayın. Bizim dəlimizə özünüz sahib çıxırıq. Burada mən saxlamamışam. Nə olar, xahiş edirəm. Burada milyonların gözünün qabağında da deyirəm. Səni burada mən saxlamışam səni burada. Mən özüm poşa xoşunum. Sən qal onu özüm deyəsən də. Sabah bu qızın başına çöldə nə gəlsə, yox yox, sizə gəlsə də, bax bax mən deyirəm, mən sənə deyirəm. Sən mənə arxayın olma Günan. Sən arxayın olma Günan. Hüquqi məsləhət lazımdır, verə bilərik. Sağlamlıqla bağlı dəstək lazımdır, verə bilərəm. Amma sən atandan, anandan, qardaşından, bacından, nəslindən, kökündən imtina elə zaur səni saxlasın. Bu mümkün deyil. Deməmişəm ki sizə. Bu mümkün deyil qızım. Bax mən burada milyonların gözünün qabağında bunu etiraf eləyirəm. Mən, mənə qulaq as. Mən heç kimi burada məcbur saxlamıram. Xahiş edirəm, sizi deyib gəlirəm. Məndən xahiş eləmək lazım deyil. Sənə xahiş edirsəm, bu studiyanın qapıcılarını sənə açıram. Dəstək olmaqdan ötürü. Ancaq, mən burada qalım, Zaurun himayəsində qalım. Zaur saxlayır, yox. Mən demirəm, siz məni saxlayırsınız. Amma mən ora getmirəm, həyatım təhlükə altındadır. Tərənə, əmi gildə qalarsan. Bu əmi bir ki, mənim altı otağım var. Getmirəm mən. Qalsın bizdə. Əmimlə atam girməli. Sən nə oldu da? Atam artıq adam öldürəcək. Mənim həyatım təhlükə altındadır. Adam deyir ki, mənim evimdə qalsın. Hanım da gördü, mənim həyatım təhlükə altındadır. Olmaz bu qədər də, olmaz vallahi olmaz. İki yetimə qalır ağa. Tərənə, sən özünü tərbiyəli aparandan sonra sənə heç kəs heç nə eləyən deyil. Sən özünü tərbiyəli normal apar ginən. Əmivin evində qal. Başımı sal aşağı, həyatımı yaşa. Getmirəm mən, getmirəm, xahiş edirəm. Yiyəsiz qalacaqsan, bala. Mən buradan polislərə də müraciət edirəm. Mənim onlar, polis neyi niyəcək sənə? Qoymasınlar məni ora gedin. Mənim həyatım təhlükə altındadır. Bir dəqiqə. Aygır, bir dəqiqə xahiş edirəm. Əmiyə ver mikrofon. Sənin valideyninəm. Amma mən sağa deyirəm, mən sağa qarant edirəm, sən gedək bizdə qalarsan, mənim evimdə. Getmirəm, əmim sən, canım sən, getmirəm. Mən ölmək istəmirəm bu həyatda. Harada yaşamazsın burada? Bakın, bakın. Bu hamı bir olmalıdır, niyə bunun üstünə getməlidir bu millət? Getmir də, bağışmır, bu Azərbaycan deyil də, nə demək ki? Getmir də. Baxın, mən sizə bir şey deyim. Bax, mən sizə bir şey deyim. Bax, buradadır. Bir dənə bacısı qardaşı, üzr istəyirəm, üzr istəyirəm. Bir dənə bacısı qardaşı zəhv vurmayıb, dalınca gəlməyib de. Heç birisi, nəslindən bir adam da zəng eləmir. Elə deyil, elə deyil. Hələ arasında məşhurları atılmışdı da var. Atılmışdı bu, atılmışdı. Gəlmir. Bu qız buradadır, yə sahib çıxmır ortaya. Digər qız buradadır, yə sahib çıxmır, arxasınca gələn yoxdur. Arzunu 7 aydır, 8 aydır mən saxlayıram burada. Mən bunu deyəcəm, qoy belə çirkin də çıxsa deyəcəm. Dalınca gələnin var, qardaşın var, bacın var. Kim gəlir dalınca? Heç kim gəl. Gəlmirlər, gəlmirlər. Baxın, bu qızı qalıb burada sığınacaqda. O boyda qardaş bacıları var, evləri var, eşikləri var. Deyir kimin yanına gedim ki, doğmaları var. Sənin nəslin kökün gəlib dalınca, qızım. Mənim nəslim kökün, mən istəmirəm, zarım mənim. Mən nə sizə sığınmışam, nə olar? İmdat diliyirəm sizdən, zarım mənim, sizə sığınmışam. Mənə sığınmısan demə günə, mən sənə hüquqi yardım göstərə bilərəm. Qızım, mən buradan sabah çıxıram, hamımızın evimiz, eşiyimiz var. Mehriban gedəcəkdi, seriala çəkirir, işinin dalınca. Zeynəb xanım gedəcək mahnılarını oxumağa, Çimnaz xanım gedəcək, nə bilim, verilişini aparmağa, mahnısını oxumağa, aktrisalığını eləməyə. Qızım, hamı gedəcək evinə. Hamı gedəcək. Mənə biz başa düşdünüz, amma gördüyünüz üçün mənim bacım neynə, doğma bacım. Doğma bacın döyüb, dəkəş adamı doğması vursun. Ölüd də, ölüm olsun. Çimnaz xanımdan xahiş edəm, məni qoymayın onlar aparsın. Hələ bu birincisidir. Gəl ikincidən qoruyaq, üçüncüdən qoruyaq. Mənim doğmam döyüşəm. Mən səni istəmirəm. Burada tamaşa edir. İstəmirəm mən səni. Mən səni istəmirəm. Öz başına sansın. İstəmirəm mən səni. Səni mən aparacam. Sən mənlə gedəsən. Sən mənim kimi olmalısan, başqa işlə. Mən səninlə getmirəm. Hədə qorxu eləyirlər, Zaur müəllim mənim. Üst örtülü hədə qorxu gəlirlər. Ana, hədə qorxu. Bilmirsiniz, Zaur müəllim. Çimnaz xanım, xahiş edirəm. Aman Allah. Getmirəm. Bir saniyə, buyurun Çimnaz xanım. Mən desəm ki, mən şok keçirdirəm. Yəqin ki, dünənləri verilişdən başqa bir istiqamətdə idi və
bu xanımın qohumların qabağında mən baş əyirdim ki, bu cür gözəl insanlar, gözəl qayğılı, sizə sevgiylə yanaşan bir insanlardır. Bəli, bizdə hamımızda səhv var. Səhvsiz, günahsız insan yoxdur. Mən də onu əzizim, sənin həddindən artıq çox səhvlərin var. Mən bir tərəfdən üzr istəyirəm. Qomlarımı yaxşı başa düşürəm. Mən onların tərəfində. Mən sadəcə istəyirəm ki, sənə psixoloji bir dəstək olsun. Vallahi psixoloji problem yoxdur. Dərənə, bacım, bax, səndə ekspert olmaq lazım deyil ki, görmək ki, səndə problemlər var, əzizim. Sənin daxildən olan bu arzular mı deyim, xəyallar mı deyim, sən reallıqla yaşamırsan. Bəli, Dərənə, əzizim, iki gündür ki, sən buradasan. Bir dəfə də mən sənin ağzından eşitməmişəm ki, ay əmi, ay bacı, mənim uşaqlarım necədirlər, nə yerlər, nə içirlər, məktəbə gedirlərmi? Anasan, əzizim, anasan, ilk növbədə sən anasan. Uşaqlarıma bunlara görə imtinə eləmişəm, Timnas xanım. Bunlara görə niyə? Ay aman Allah. Qoyun görüm nəyə görə bunlara görə. Bir də mən beynim çöndüyü mənim əməlli başdı. Bunlara görə niyə imtinə eləmişsən ki? Bir dənə mənə izah elə. Bir saniyə, xahiş eləmi, Faiq, bir saniyə. Mənim böyük oğlum mənim hər əzabı, məziyyətimi görürdülər. Başa düşdüm, bunlara görə niyə imtina eləmsən ki? Qardaşıma görə. Niyə? Bir saniyə, dayan, danışmayın yerdən. Danışmayın yerdən, onsuz da mənim başım çönüb, beynim artıq işləmir, həqiq işləmir, ha. Xahiş eləmi. Qardaşım sağlığında, böyük oğlumun yanında, məni o qədər döyürdü ki. Hə, balalarını götürüb çıxa bilməzdin. Hara çıxardım Zahar müəllim? Hara gəlməsən? Bir saniyə. O sığınacaqda hamilə var. Qalx ayağa. Qalxma heç elə bax orada dur Günan. Qarnı burnundadır bax. Başa düşdüm. Bax 8 aylıq bətnində köpəsi var. Yanında da uşağı var. Balalarını da götürüb çıxıbdı. Əziyyət çəkən elə gedir. Əziyyət çəkən ərə getmir. Başa düşdün? Başa düşdüm. Balasını düşünən. Əziyyət çəkən balasını düşünən yazışmır. Mən başa düşürəm. Səhvin olubdu. Hamımızın səhvimiz var. Heç kim süddən çıxmış ağ qaşıq deyil. Əminin də səhvi var, mənim də səhvi var, Şamil müəllim də səhvi var. Hamımızın səhvimiz var. Ham heç kim səhvsiz deyil. Amma sən bura gəlsəydin ki, yalvarıram sizə. Mən böyük bir qələt eləmişəm. Səhv etmişəm. Yanlış hərəkət eləmişəm. Uymuşam şeytana. Balalarım da buna görə əlimdən çıxıb. Rica eləyirəm balalarımı qaytarmağa, mənim bəyanıma gətirməyə. Ona da razıyam, Zahur müəllim. Nəyə razısan? Razıyam, mən deyəndən sonra yox. Sən o istəklə gəlməliydin bura. Mən ən birinci istəyirəm ki, sizdən burada... And olsun Allah, bunun ağlı, şüuru yerinə deyil. Bu insan normal düşünə bilmir. Bilmir. Getmək istəmirəm, Timnaz xanım. Mən burada qalıb başa düşürəm xanım. Amma hər kəsdə mənim ona o. Bəs sənə məhkəm, sən niyə demirsən ki? Çəkməyə dözə bilmədim axı. Olmaz bu qədər. Olmaz bu qədər axı. Mənim də orada dərdli bir atam. Qulaq asın. Qızım bir dəqiqə gözlə. Vəkil tutmuşdular sənə balaların qaçarmaqdan ötürü. Tutmuşdular. Niyə getmədin dalınca? Gedirdim amma dözə bilmədim Zahir müəllim. Niyə dözə bilmədin? Dözə bilmədin. Həftə sonuna ata uşaq almış. Zahir müəllim, mən sizdən bir baxımdan kömək istəyirəm. Dərənə, valla qurban sən. İcazə verirsiniz, biz onu maliyyələtdirək sizə qaytaraq. Zahir müəllim. Yox, özünüz eləyə bilməyəcəksiniz. Bax, məsələ bir şey deyim. Zahir müəllim. Eləyə bilməyəcəksiniz. Zahir müəllim, sizdən bir xahiş edəyim. Allah eləyə bilməyəcəksiniz. Zahir müəllim. Allah haqqı eləyə bilməyəcəksiniz. Zahir müəllim. Zahir müəllim, söz deyim. Mən sizdən kömək istəyirəm, maliyyə almaq istəyirəm. Yəni burada ama. Amma burada mən maliyyə istəyirəm. O başqa məsələ. Mən burada maliyyə istəyirəm. Oturacaq. Mən ora getmək istəmirəm. Sənin onun işin yoxdur. Mən getmək istəmirəm. Sənin maliyyəni, Könül xanım. İhtiyacı var. Ümumiyyətlə, nə pozuntu ki, gedə bilər bu adam? İlk baxışdan belə deyək də. Xəstəxanada yatmaq istəyirəm, yəni burada. Mən ora getmək istəmirəm, Zahir müəllim. Yaxşı, sakitləş. Bir saniyə. Zahir müəllim, ilk baxışdan... Bir saniyə. Sən mənim həyatımı yaşamam. İşimiz gücümüz yoxdur, bax başla mənə. Bir saniyə, Könül xanım icazə verin. Maliyyəyə ehtiyacı var. Sən həyatımın həyatına müdaxilə edirsən. Bax. Birincisi. Burada qızım, əmisi qızı, hardasan? Qoy gəlsin, şahid olsunlar. Hamı buradadır. Biz bu adamı bura gətirməmişik. Mən bu qızı bura çağırmamışam. Bu özü gedib sığınacağa yerləşibdir. Özü hər şeyi. Baxın, siz özünüz bilirsiniz, mikrofona danışın, rica edirəm. Onun bura necə gəlişini bilirsiniz.
Sən də ki, iki dəqiqədən bir mən sənə sığınmışam. Əstəğfurullah, Zahur Allah deyil, Peyğəmbər deyil. Zahur da sənin kimi bir insandır. Köməklik eləmək lazımdır. Denən mənə kömək eləginən, mənə denən kömək eləginən balalarımı istəyirəm, bu başqa məsələ. Mənə denən kömək elə sağalmaq istəyirəm, bu başqa məsələ. Əgər problemim varsa, yoxlayacağıq. Bu başqa məsələ. Mənə denən ki, mən işləmək istəyirəm, ayağımın üstündə dayanmaq istəyirəm. Bu başqa bir baxam səhv deyirəm. Mən əmmi istəmirəm, atamdan imtina eləmək istəyirəm. Evin də yarısını istəyirəm. Atanın qazandığı şeyləri, atan istəmirsən, amma atanın qazandığı şeyləri istəyirsən. Zülümlə. Ay qızım, ay qızım, sən atana vətən borcudur, o qazidir. Biz borcudur ona. Zahir müəllim, mən burada xəstəxananın birində qalıb mərcəl istəyirəm. Yəni sən hər gün bir fikirlə gəlirsən bura. Sən gah deyirsən ki, mən atamı istəmirəm, ondan imtina eləyirəm, övladlıqdan çıxıram. Sonra da bugün də gəlmişsən ki, atamın mülkünün yarısı mənimkidir, onu istəyirəm. Xeyr ola, sən bilirsən mindi nə baş verəcək? Sənin keçmiş həyat yoldaşın uşaqlarından imtina etdiyinə görə məhkəməyə verəcək səni, səndən aliment təzminatı istəyəcək. Aliment alacaqdır. Onu denəmişdilər. Siz elə bilirsiniz ki, təkcə kişilərdən alınır aliment. Heç elə şey yoxdur.